Masallı rayonunun Boradigah qəsəbəsində Lənkəran sakini 23 yaşlı Əli Qasımovun idarə etdiyi avtomobil yoldan çıxaraq su kanalına aşıb. Dərhal əraziyə çağırılan xilas edicilər avtomobildə olan sürücünü və iki sərnişini çıxararaq aidiyyatı üzrə təhvil verib. Hadisə nəticəsində sürücü yüngül xəsarətlərlə xilas ola bilsə də sərnişinlər Zaur Əlizadə və Bəhram Məmmədzadə boğularaq dünyasını dəyişib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır.